liyən bu gün Cəmil Həsənli görün nə ilə məşğul olur? Azərbaycanın qanuni prezidenti demokratik yolla parlamentin iradəsi ilə seçilən İlham Əliyevin ailəsini bu gün ailəsi ilə bağlı xoşa gəlməz bir rəy yaratmaq, ailəsinin mülkiyyətini e, konkret olaraq cəmiyyətə çatdırmaqla məşğuldur. Sanki Rusiya kəşfiyyatından aldığı informasiyaları cəmiyyətə ötürməklə məşğuldur. Budurmu demokratik güvə xidməti? Budurmu demokratiya xidmət. Demokratiya bütün mənalarda şəffaflıqdır. Bütün mənalarda obyektiv bir şəkildə münasibət yeyitməkdir. İctimai rəyi xalqımızın və dövlətimizin mənfaeyinə çevirməkdir. Bu insanlar birzə dəfə rus qoşunlarının, işğalçı rus qoşunlarının çıxarılması ilə bağlı tariximizi, tarixi faciələrimizi xatırladılar mı? Məhəmməd Əmirəzovzadə öz əsərlərində Gülistan müqaviləsini, Türkmençay müqaviləsini və Kürəçay müqaviləsinə dəfələrlə toxunub. Xüsusilə İran türkləri əsəri ilə biz Şah İsmail Xətayinin qurduğu e, Səfəvilər dövlətinin, Səfəvilər saltanatının dünyəvi dəyərlərinə e, xidmət etməsinə baxmayaraq, dövlət forması məhz teokratik bir monarxiya olduğuna görə mütləq şəkildə məşruiyyətə çevrilməli idi. Baxın, o yuzdən Səddərxan hərəkatına Məhəmmədəm Rəsulzadə Füzat qəzetində fəaliyyət göstərərkən məs e, bu məsələni vurğulayıb. Digər tərəfdən onun açıq söz qəzetində, Azərbaycan qəzetində çoxsaylı fəaliyyətləri olub. Türkiyənin mətbuatında çoxsaylı fəaliyyətləri olub. Ona görə Məhəmmədəm Rəsulzadə haqqında çox geniş danışmaqlar, ancaq Bu tüflüz yaramazlar, bu tüflü Azərbaycan xalqına, Azərbaycan dövlətinə xəyanət içində olan insanların Məhəmməd Əmir Rəsulzadə haqqında danışması və Məhəmməd Əmir Rəsulzadənin 1911-ci ildə onun təşəbbüsüylə, lakin Məhəmmədənin Rəsulzadə tərəfindən yaradılan Müsavat partiyasını zəfət eləməsi, işğal eləməsini heç sıralaya bilmirəm. Mənim deyəcəyim bu qədər. Bu işğalçı e, zehniyyətdə olan insanlar Rus qoşunlarının Azərbaycanə gəlməsinə heç bir halda məhəyyən ola bilməyən, qarşısına ala bilməyən şəkildə rus başlıq eləyən və komsonolçuluq eləyən insanlara heç bir zaman inanmayacaq. Seçiciləriniz də inanmayacaq. Baxın, Nərmanov rayonunda keçirilən e, son parlament seçkilərində, 2020-ci il parlament seçkilərində İsa Qəmbər həmin yaşadığı dairədə namizədliyi ilə sürdü. Və seçilməməsinin səbəbi 92-ci ildə 15 may çevrilişini həyata keçirməsi və 2003-cü oktyabr qardaş qırğını həyata keçirməsi səbəbindəndir. Və ona görə də bu partiyanın tamamilə gənclərdən formalaşması vacibdir. Partiya hələ də işğal altındadır və işğalçıların niyyəti ölkəmizdə siyasi məhbuslar ordusuna çevirib Azərbaycanın önünü Avropadan kəsməkdir. Mənim deyəcəyim bu qədər. Mən çox vaxtınızı almaq istəmirəm və nə qədər qərbə də olsa, bu gün müsavatın içində vurğu nə əyüpların, Qubad İbadoğulların, Tural Abbaslıların isyankarlığı ilə qarşılaşdılar. Və nə yazıqlar olsun ki, bu partiyanı məhz bu ziyalı təbəqəni repressiya edərək uzaqlaşdırdılar. Əsaslısız şəkildə şərhliyərə uzaqlaşdırdılar. Hazır yaldıq budur. Hər birinizə təşəkkür edirəm. Bir də doğum günü münasibəti ilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Sən bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bir çələg sələn bayraq bir daha elməz.